Dəyərlənmədələrim, keçirəm xəbərlərə. Bandadelin reçetlərə qarşı mübarizə şöbəsi var. Şöbəsi var. Yəni reçetlərə qarşı da var. Var da narko biznes var, nə bilim, o biznes var, insan alveri var. Çox şey var. Amma orada reçetlərə qarşı mübarizə şöbəsi var. Reçetlər də birisi də o. Söz azı mən də birinci dəfə də eşitmişdim bu şöbəni bugün. Deməli, reçetlərə qarşı mübarizə şöbəsinin rəisi var. Naxçıvanlıdır, polkovnikdir, adı Kərimdir. Bu məxvi idarədir, yəni onun şəkilini zadı tapmaq çətin məsələdir. Yəni tapanlar mənə atsınlar onun şəkilini, Kərimin şəkilini. O da necə tapa bilər? Qohum, əqraba, kətçi, məhçi belə bu qaydada tapa bilərlər. Yoxsa belə adamların şəkilini çox məxvi saxlayırlar, Natiq abı üzərlinin şəkili kimi. Deməli, bandadelidə reçetlərə qarşı mübarizə şöbəsinin rəisi Naxçıvanlı polkovnik, Kərim adında polkovnik var. Dünən Hilton oteldə 22 yaşlı oğlanla yataqda tutuldu. Axı, Ruslan Cəlilov demişdi ki, ümumiyyətcə, hakimiyyətdən bizə məlumat, hər bir məmurun oğlanı var. Oğlanı olmayan adam yoxdur. Bax, bəylərdən belə, Ramizdən belə. Oğlanı olmayan adam yoxdur. Yoxdur. Oğlanı olmayan məmur yoxdur. Hacı Şahin qarışıq hamısının oğlanı var. Deməli, Kərimi bir fikir verin. Bandadelin. Şöbə rəisi, yəni, elə bir ki, bir dənə general var da, qalan orada hamısı polkovnikdir. Şöbə rəisi, polkovnik Kərimin Hilton oteldə dünən 22 yaşlı oğlanla tutublar. Maraqlı odur ki, bunu tutan kim olubdur? Özə saat gecə 1 radələrində, gecə saat 1-də Hilton oteldə tutublar. Birbaşa, polkovnik yataqda və arxasında da bildirizdə o 22 yaşlı Babək adında oğlanın şeyi, mızrağı tutuldu. Deməli, prezidentin köməkçisi Anar Ələkbərov, yazıda Leyla ilə evlənmək istəyən Anar Ələkbərov, prezidentin köməkçisi Anar Ələkbərov tərəfindən tutulubdur. Birbaşa. Niyə tutulubdur? Deyirəm. Çünki Babək Anarın dost doğmaca əmisi nəvəsidir. Babək Anar Ələkbərovun, prezidentin köməkçisinin dost doğmaca əmisi nəvəsidir. Və əmisi nəvəsi polkovnik Peti uymuş polkovnikin oğlanıymış. Və haqq üçün onu demək yerinə düşər ki, bu Babək çox yaraşıqlı oğlandı. Yaraşıqlı oğlandı. Belə qıza oxşayan bir oğlandı. Mən görməmişəm, deyirlər. Babək Anar Ələkbərov niyə görə Babəki izləyirdi? Anar Ələkbərov öz əmisi nəvəsini niyə izləyirdi? Getdi polkovnikin yanında tutdu. Niyə izləyirdi? Çünki Babək Anar Ələkbərovun doğma qardaşının arvadını qayırırmış. Və onu da tutublar üstündə. Qardaşın arvadı mərkəzi klinikada həkimdir, qalinvageni, şoferi, mühafizəçiləri, yəni belə bagatıd məlli şeydir, həkimdir də. Yəni bir halda ki, həkimin mühafizəçiləri ola, qapısını açan ola, sürücüləri, nə bilim, qalinvageni, belə. Anar Ələkbərov, prezidentin köməkçisinin qardaş arvadı mərkəzi klinikada həkimdir. Hansı ki, Babək onu da minirmiş, qayırırmış. Bu Babək nəymiş elə, deyəsən elə hakimiyyətin hamısını. Buradan Babəkə səslənirəm. Babək, sən bandadelidə polkovniki belə qayırmısansa, Anar Ələkbərovun qardaşın arvadını qayırmısansa, hələ çox məmurlar da deyirlər Babək sən qayırmısan 22 yaşında yaraşığın başına bəli olubdur. Babək, hər qayırdığın götündən bir dənə tük çək, eksponat kimi yığcınən o gələcəkdə sənə lazım olacaq. Babək.